ki şey elə bilər ki, bu ata keçəcək bir dən kişiyinə. Bu elə bilirsə, elə bir dən yeməyi aldı, verdi, qutardı, getdi. Hər dənə çıxartdı bayırda biraz maşın sürdü, uşaq oynadı bu yana, verisə, ver, qusa. Uşaq elə bu. Bu deyil uşaq, bundan imarət deyil. Bir alim haqqında oxudum, deyir ki, o danışırdı ki, deyir, bir dəfə bizə atağımın dostları gəldi. Atam deyir, atamın dostları gələndən sonra deyir, Mən yaxınlaşdım bir söz demək istəyəndə atam deyə dayandırdı məncə qayıtdı bir dayanan görüm görüm Həsənim nə deyəcək? Kişinin alimi də Həsəndir. İndi böyük alimlərdən biridir. Görüm Həsən nə deyəcək? Böyük şəxsiyyətdir, yəni arifdir, nə bilim, kitablar yazıb. Deyir bu qayıtdı ki, dostların gözlüyü nə deyir Həsənim? Deyir atam dostlarının yanında mənə dəyər verməsinin nəticəsində mən İslam alimi oldum o özü deyir özü axtarış edir öz həyatımda necə dönüş nöqtəsi yarandı deyim mən İslam alimi oldum özümü bir şəxsiyyət kimi hiss elədim mənə atam dəyər verdi qiymət verdi və hər şey onun üstünə yığılmağa başladı oradan başladı da oradan başladı o daşı görürsən qış dağdan yuxarıdan bir balaca daşdır dığırlana dığırlana gəlir qarın üstündə necə böyüyür aşağı çatan da o xırdə o böyük oxurdadan başladı